İqtisadiyyat Nazirliyi yanında antiinhisar və istehlak bazarına nəzarət dövlət xidmətinin əsasında Prezident yanında antiinhisar və istehlak bazarına nəzarət dövlət agentliyi yaradılıb. Bununla bağlı Prezident İlham Əliyev fərmanı imzalayıb. Sənədlə müəyyən edilib ki, agentlik antiinhisar, haqsız rəqabət, dövlət satın almaları, reklam, standartlaşdırma, metrologiya, texniki tənzimləmə, uyğunluğun qiymətləndirilməsi, akreditasiya, keyfiyyətin idarə edilməsi, istehlakçıların hüquqlarının müdafiəsi və istehlak bazarına nəzarət sahələrində dövlət nəzarətini və tənzimləməsini həyata keçirən mərkəzi icra hakimiyyəti orqanıdır. Əsasnaməsi, strukturu və işçilərinin say həddi təsdiq edilənədək agentlik xidmətinin mövcud əsasnaməsi, strukturu, işçilərinin say həddi, vəzifə maaşları, əməyin ödənilməsi sistemi tətbiq edilməklə fəaliyyət göstərəcək.